Ramiz Mehdiyevin İsrail yalanı məlumatsızdır. Ölkəs xəbər verir ki, bugün Ramiz Mehdiyevin səhhətində ciddi problem yaranması ilə bağlı mediada xəbər yer alıb. Onun mərkəzi klinik xəstəxanaya yerləşdirildiyi, vəziyyətinin ağırlaşdığı və ailəsinin istəyi ilə özəl təyyarə ilə İsrailə aparıldığı bildirilib. Ramiz Mehdiyev yayılan məlumatları yalanlayıb. Stat. Çekap müayinə üçün mərkəzi klinik xəstəxanaya getmişdim. Məgər mən İsrail tanıyıram ki, Bakıdayam, sağlıq olsun. Müsavat.com-un əldə etdiyi məlumata görə Ramiz Mehdiyev doğrudan da İsrailə aparılıb. Ancaq bu təxminən 10 gün öncə baş verib. O bir neçə gün mərkəzi klinik xəstəxanada müalicə alıb. Tövsiyə olunub ki, müayinə olunmaq üçün İsrailə də getsin. Məlumata görə Ramiz Mehdiyevin hər hansı bir xüsusi xəstəliyi yoxdur. Problem yaşla bağlıdır.